Müdriklərdən birinə bir dəfə sual verirlər ki, şansa inanırsanmı? Deyir, əlbəttə. O zaman sevmədiyim insanların uğurlarına nə ad qoya bilərəm? Bəzən insanlar alın yazısı ilə, bəxtlə, qismətlə öz egolarına qalib gəlməyə çalışırlar. Bəzən bunu mahnılarla da əlaqələndirirlər. Məsəl üçün, bəxti gətirən mahnı deyirlər, şanslı mahnı deyirlər. Amma heç şübhəsiz ki, mahnının uğuru müəlliflərin və ifaçının bir-birini tamamlamasına irəli gəlir. Şair, bəstəkar, müğənni, aranjmançı, musiqiçilərin müşayiəti, bütün bunlar bir-birini tamamlayanda artıq mahnının uğurunu öncədən sezmiş ola bilərik. Bax, bugün şərqilərdə uğurlu mahnıları yada salacağıq. Başlayaq Ana Vətən adlı mahnıdan. Musiqiçilər Əkbər Tağıyev və sözləri isə İskəndər Coşquna aiddir bu nəğmə, Ana Vətən. Əkbər Tağıyev o bəstəkarlarımızdan idi ki, Bəstəkarlar İttifaqının üzvü deyildi, ixtisasca hüquqşünası idi. Və bəzən elə öz avtomobilində gəzdirdiyi Yapon maqnitofonunu götürüb, birdən bəstəkar da musiqi gəlirdi ona, vəh gəlirdi və götürürdü həmin o maqnitofonu zümzümə edərdi. Beləcə həmin kasetlərdə olan zümzüməni göndərərdi nəzəriyyətçilərə, piyanoçulara və onlar onu nota köçürərdilər. Əkbər Tağıyevin o qədər melodik gözəl mahnıları var ki, xalq ruhuna yaxın mahnıları var ki, düzdür, Sovet dövründə onlar bəzən xalq mahnıları adı ilə təqdim olunardı. Amma bugün biz tam rahatlıqla, əminliklə bəstəkarın adını çəkə bilirik. İskəndər Coşqun da bizim sevilən nəğməkar şairlərimizdən olub. Oqtay Kazımi, Ramiz Mirişli, Şəfiqə Axundova elə az əvvəl adını çəkdiyim Əkbər Tağıyev kimi bəstəkarlarımız onun şeirlərinə gözəl nəğmələr bəstələyiblər. Əkbər Tağıyevin bir çox mahnılarını Şövkət Ələkbərova, Zeynəb Xanlarova, Nisə Qasımova, Məhməd Bağır Bağırzadə kimi sənətkarlarımız ifa edib. Ana Vətən mahnısında ilk ifaçısı Zeynəb Xanlarov olub. Vətənimizin gözəlliyinə həsr olunan bu nəğmə ilə şərqilərə başlayır. Nəfəsində gül əhri, qolunda el gücü bayar. Arda dolansam yenə, qəlbim səni arzulayar. Köllümü araba, kamana taraba, bir muğan qaraba səndədir. Köllümü araba, kamana taraba, bir muğan qaraba. Sənsən varlığım, sənsən canımda, sənsiz ötməsin bircə anımda. Sənsən varlığım, sənsən canımda, sənsiz ötməsin bircə anımda. Ana vətən, can vətən, mən sənə qurbanım vətən. İşıqlı bu devran səndədir. Sən oxlar yurdusan, qəlbimin odusan. İşıqlı bu devran səndədir. Can vətən, mən sənə qurban vətən.
sen odlar yurdusan, kalbimin odusan, ışıklı bu devran, sen dedin. Sen odlar yurdusan, kalbimin odusan, ışıklı bu devran, sen dedin. Sırada təqdim edəcəyimiz şərqi isə sadəcə bir nəğmə deyil. Bu, böyük bir əsərin, operanın parçasıdır. Söhbət, dahi bəstəkarımız Fikrət Əmirovun yazdığı Sevil operasında səslənən məşhur Balaşın ariyasından gelir. Gör nə günlərə qaldın, öz cəzandı çək Balaş. Məşhur o ifadəni də biz xatırlayırıq, frazanı. O ki, qaldı bu əsərin yaranmasına. Əsər üzərində bir neçə il çalışır Fikrət Əmirov və onun premyerası 1953-cü ildə baş tutur bizim opera və balet teatrında. Və demək istərdim ki, onun libretto müəllifi Tələt Əyyubovdur. O isə Cəfər Cəbbarlının məşhur Sevil pyesi üzərində bu librettonu qurmuşdu. Müəyyən dəyişikliklər də olmuşdu, əlavələr də edilmişdi əlbəttə opera ənənələrinə uyğun olaraq. Ümumiyyətlə, bir çoxları bildirirlər ki, burada Çaykovski opera ənənələri hiss olunur Sevil operasında. Burada səslənən ariyaları və ümumiyyətlə çox vokal partiyalarını vaxtı ilə bir çox böyük sənətkarlarımız ifa ediblər. Frəngiz Əhmədova, Fidan Quraman Qasıma babacıları, Lütfiyar İmanov, Rəşid Behbudov, Azər Zeynalov kimi sənətkarlarımız ifa ediblər. Bildirmək istərdim ki, Balaşın mahnısı bu ayrı bir mahnıdır. Balaşın ariyası isə ayrıdır. Yəni, bunları ayırmaq lazımdır. Odur ki, biz hal-hazırda məhz ariyaya müraciət edəcəyik. Sözü gedən ariyanı SSR-in xalq artisti görkəmli ifaçımız Lütfiyar İmanovun ifasında dinləyirik. Sevil, gəl, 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 sevil.
dinləyəcəyimiz şərqi İnsan Taleyi adlanır. Çox maraqlı bir adı var. İnsan Taleyinin keçdiyi yol, bəzən enişli yoxuşlu olan o yol bu mahnıda öz əksini tapa bilir. Söhbət musiqisi Cəmil Əmirova, sözləri isə İsmail Dadaşova aid olan mahnıdan gedir ki, bu mahnını biz Mübariz Tağıyevin ifasında dinləyəcəyik. Cəmil Əmirov, əslində daha çox caz musiqisi ilə alışıb yanan yaradıcılıq fəaliyyətini vaxtilə başlayıb davam etdirən, bu gün də davam etdirir Cəmil müəllim. Bu musiqiçi cazla yaşayan bir musiqiçidir. Amma yaradıcılığının müxtəlif illərində bəzən mahnı janrına da müraciət edib. Xüsusən də vaxtilə televiziyamızın tərkibində fəaliyyət göstərmiş Rafiq Babayevin rəhbərlik etdiyi estrada caz orkestri, simfonik orkestrimizin tərkibində işləyərkən Cəmil müəllim onun solistləri üçün bir neçə nəğmələr yazır. Məsəl üçün Mübariz Tağıyev üçün Alabəzək yuxular, yadınızdadırmı? O gülə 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 mahnısı. Bax, o mahnı eləcə də İnsan Taleyi Cəmil Əmirovun yazdığı gözəl mahnılardan biridir. Şair İsmail Dadaşov da nəğməkar şairlərimizdən biridir. Bir çox bizim bəstəkarlarımız bu şairin şeirlərinə mahnılar bəstələyib. O ki, qaldı bu nəğməyə Mübariz Tağıyevin ifasında yadda qalan İnsan Taleyinə diqqəti cəlb edən bir nəğməyə qulaq asaq. Yoluyor talih kismetim
yollar olmaz hey. Şərqlər verilişini davam etdiririk. Sırada dinləyəcəyimiz mahnı Azərbaycan gölləri adlanır. Azərbaycan təbiətinin gözəlliyini özündə vəsf edən, tamaşaçıya, dinləyiciyə çatdıran gözəl nəğmələri biz Şərqlər verilişlərində tez-tez təqdim edirik. Azərbaycan gölləri də bu qəbildəndir. Musiqisi və sözləri iki Tofiqə aiddir. Biri musiqisi Tofiq Bakıxanova, sözləri isə Tofiq Mütəllibova aiddir. Tofiq Bakıxanov bizim o bəstəkarlarımızdandır ki, İrə cümlə əsərləri ilə, klassik əsərləri ilə seçilib həmişə. Tofiq Bakıxanov bizim estrada orkestrləri üçün mahnı janrında da gözəl mahnılar bəstələyib. Özü isə xalq musiqisinə çox dərindən bağlıdır. Bu da təbiidir, çünki atası Əhməd Bakıxanovu qeyd edə bilərik. Belə bir sənətkarın ailəsində dünyaya göz açmaq, xalq musiqisinə bağlı olmamaq qeyri-mümkündür. Odur ki, bu bəstəkarımızın yazdığı gözəl bir nəğməyə müraciət etmişik. Tofiq Mütəllibov da gözəl şairlərimizdən də onun sözlərinə yazılan mahnılar ürəkləri fəth edib və tamaşaçıların rəğbətini qazanıb. O ki, qaldı Azərbaycan gölləri mahnısında. Bu mahnının ifaçıları arasında biz qarifeylərimizi qeyd edə bilərik. Mobil Əhmədovu, gözəl vokalçımız, Dahi Bülbülün tələbəsi olmuş və uzun illər operetta səhnələrində rol almış sənətkarımız. Eləcə də Rauf adı Gözəlov, violin ifaçısı və yaxud vokalçımızı qeyd edə bilərik ki, Rauf adı Gözəlov da bu mahnını gözəl ifa edib. Amma biz bir xanım, zərif ruhlu bir xanımın ifasında Azərbaycan göllərinə qulaq asacağıq. Söhbət Nəzakət Məmmədovadan gedir. Üzerinde kızıl tülü sinesi.
İndi isə bizim estradamızın ən seçilən, sevilən və bugünə kimi də ifa olunan populyar nəğmələrindən birini təqdim edəcəyik. Söhbət Leyla mahnısından gelir. Musiqisi Rauf Hacıyevə, sözləri isə Lyudmila Davidoviç və Viktor Dragunskiyə aid olan bir mahnı. Bu mahnı əslində rus dilində səslənib ilk dəfə olaraq. 1963-cü ildə çəkilmiş Əhməd Ardadı filmində Qaya qrupunu bunu ifa edir. Amma mən bildirmək istərdim ki, Rauf Hacıyev, onun iki məşhur mahnısı ki var, Leyla və Sevgilim. Digər mahnılar da əlbəttə seviləndir, amma bu iki mahnısı üzərində dayanıram. Bu mahnılar 50-ci illərdə yazılmışdır və 50-ci illərdə artıq Rəşid Behbudov onu ifa edirdi. Sevgilimi də, Leyla mahnısını da. Amma ilk dəfə geniş tamaşaçı auditoriyasına bu 1963-cü ildə işıq üzü görmüş iki filmdə təqdim olunur. Söhbət Romeo mənim qonşumdur filmində Sevgili mahnısı səslənir və bir də Əhməd Ardadı filmində Leyla mahnısını biz dinləyə bilirik. Daha sonralar bu mahnının Azərbaycanca sözləri yazılır. Azər Zeynalov Rauf Hacıyevin xatirəsinə həsr olunmuş bir tədbirdə, Londonda keçiriləcək tədbir üçün bu mahnının Azərbaycan mətni olan versiyasını istəyir və İsmail Dadaşov, bizim nəğməkar şairimiz, sözləri yazır və beləliklə bu mahnı Azərbaycan dilində tamaşaçılara Azər Zeynalovun ifasında təqdim olunur. Leyla mahnısına məhz onun ifasında qulaq asırıq. Dalga dalganı qovar, sahilinə aparar, yenə də küləyə sər, dəniz tufan qoparar, Leyla, yolları üzülürəm ayrılıqdan, bəlkə sən də tənhasan, ümidimiz Tanrıdan. Leyla, yolları alır duman, üzülürəm ayrılıqdan, sən də tənhasan, ümidimiz Tanrıdan. Sensiz bir zülmət olub, taleyin üfüqləri, səninlə ötən anlar dönə biləydi geri. Tənhasan, ümidimiz Tanrıdan. Leyla, yolları alır
bəlkə sən də tənhasan. Ümidimiz, ümidimiz yalnız Tanrıdan. Leyla, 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 Leyla. Leyla. Növbəti şərqimiz isə musiqisi Emin Sabitoğluya sözləri Nəbi Xəzriyə aid olan Mavidir adlı nəğmədir. 1967-ci ildə Nəbi Xəzri bu mahnının sözlərini yazıb və ona görə xoşbəxtliyin, səadətin rəmzi məhz mavi rəngdir. Dəniz rəngi, göy rəngi, səma, bilirsiniz, hətta mahnının son bəndində də bu fraza diqqəti cəlb edir. Bəlkə xoşbəxtlərin xoşbəxti mənəm, bəlkə səadətin rəmzi mavidir və Emin Sabitoğlu da bu gözəl şeirə misralara musiqi yazır və bu mahnını vaxtı ilə Elmira Rəhimova bizim sevilən gözəl sənətkarımız ifa edib. Məhz həmin ifa ilə verilişimizi davam etdiririk. Görünür, görünür, qəşəng görünür, görünür,
qəşəng görünür, görünür, qəşəng görünür, görünür, qəşəng görünür. Musiqisi Hacı Xan Məmmədova, sözləri isə Zivər Ağayevaya məxsus olan Aldatmayaq bir-birimizi adlı gözəl nəğmə ilə davam edəcəyik. Hacı Xan Məmmədov bizim o bəstəkarlarımızdan idi ki, onun yazdığı mahnılar xalq ruhuna çox yaxın idi. Mikail Müşfiqin, Aşıq Ələsgərin sözlərinə yazdığı həmin mahnılar günü bu gün də dinlənilir, sevilir. Bundan əlavə o iri həcmli əsərlərin də müəllifidir. Tar üçün, kamançı üçün konsertləri qeyd edə bilərik. Bunlar onun yaradıcılığının vacib hissələridir. Zivər Ağayeva o qadın şairlərimizdəndir ki, Zivər xanımın şeirləri qəlbə çox yatımlıdır. Və bir çox bəstəkarlarımız həmin şeirlərə mahnılar yazıblar və o mahnıları kimlər ifa edib? Flora Kərimova, misal üçün, Necə unudum səni? Eləcə də Şövkət xanım, Məhməd Bağır Bağırzadə, Zeynəb Xanlarova kimi sənətkarlarımız Zivər xanımın sözlərinə yazılan nəğmələri ifa ediblər. O ki, qaldı Aldatmayaq bir-birimizi mahnısına. Bu mahnını Şövkət xanım Ələkbarova elə ifa edib ki, müqayisə olunmazdı, bənzərsizdi. Gəlin həmin ifaya qulaq asaq. Taşa dönüb donsun ürək, xoş deyilsə arzu dilək. Taşa dönüb donsun ürək, ovutmaq üçün qəlbimizi, aldatmayaq bir-birimizi, ovutmaq üçün qəlbimizi, aldatmayaq bir-birimizi. Vəd etməyə göydə ayır bir-birimizə bu dünya. Vəd etməyə göydə ayır bir-birimizə bu dünya. Bu dünya. Necə böyük biz dənizi, aldatmayaq bir-birimizi. Necə böyük biz dənizi, aldatmayaq bir-birimizi. Thank you.
geçecek ömür bizi. Aldatmayalım birbirimizi. Ved etmeye kütahayı birbirimizle bu dünyada. Birbirimize bu dünyanı, bu dünyanı, bu dünyanı. Nice büyük biz denizi, aldatmayak birbirimizi. Nice büyük biz denizi, aldatmayak birbirimizi. Nice büyük biz denizi, aldatmayak birbirimizi. Aldatmayak birbirimizi. Aldatmayak birbirimizi. Şərqlər verilişinin sonunda gözəl bir xalq mahnısı ilə sizə hələlik deyəcəyi söhbət Ay Qəşən Ceyran xalq mahnısından gedir. Ümumiyyətlə, xalq mahnılarımız arasında və yaxud bəstəkar mahnılar arasında Ceyran iki anlamda ifadə olunur. Bir, gözəlliyi ilə hər kəsi heyran edən, valeh edən canlı. Digəri isə, bax, elə bu gözəl canlı ilə müqayisə olunan bir növ proyeksiya deyək də, bu proyeksiyanı ötürürlər xanımlara, Ceyran gözəlliyi ilə diqqəti cəlb edən xanımlara. Və çox da həmin mahnılar. Misal üçün də haqqında bəhs etdiyimiz Ay Qəşəy Ceyran, Ceyran Bala, Ay Dəli Ceyran, çox da bu xalq mahnılarımız aradakı Ceyran kəlməsinə biz rast gələ bilirik. O ki, qaldı bu mahnıya, Ay Qəşəy Ceyran mahnısına. Deyilənə görə bu mahnının müəllifi, bu xalq mahnısının müəllifi Xan Şunskidir. Bəli, ümumiyyətlə, Xan Şunski bu xanəndəmiz bir çox xalq mahnılarını yazır. Misal üçün, Şuşanın dağları məhz onun mahnısıdır. Amma Sovet dövründə bildiyiniz kimi peşəkar bəstəkarlıq təhsili almayan musiqiçilərə, müğənnilərə bəstəkar demək olmazdı. Ona görə də Xan Şunski müəllif kimi yalnız musiqiçilər arasında bəlli idi. Bəlkə də bu onunla bağlı idi ki, bu mahnının ilk lent yazısı, ifa versiyası bizə gəlib çatan ilk ifa versiyası Xan Şunskinin adı ilə bağlıdır. Amma biz verilişimizin sonunda daha bir gözəl xanəndəmiz Canali Əkbərovun ifasında bu mahnını sizə təqdim edərək hələlik deyirik. Gələn görüşlərə qədər sağ olun. Yeah!
baştan tenine vurma. Stop!